Bunların eynidir deyimi, rapin feyminin eynin. Bir də geymi də geydi, bunların o qədər eybi. Geymi mimi dəndi baby, bunların səydi ki beyni. Bir qeydi də deyim, mən key kimi beyni. Və bunlara təbi gətirən inanın ona ki meyvə şeydi. Rap üzə qulaq asıb hey güleydim. Hip-hop'a haraydaydım. Kimi də daydayla saraydaydı. Dubai'da balaydaydı, yayda kimi də aylardı. Rap bil ki bizdə həyatda qaydaydı. Kimin ikidəki kimi rap kəşke qaydaydı. Neyse say, samuray, viyon yapın A4, sayfer hesap və zay. Dediyi sizə gəlir asan və sayfə sayt yazır və salam.